Mənim müraciətim cənab nazirimiz vilayət Eyvazabad. Hörmətli nazir, mənim maşınım 24 saatdir ki səbəbsiz yerə duracağa təmin olunub. Nərmanov yol polis idarəsi tərəfindən 268 markalı BMW sürən əməkdaş. Saxlatdı məni ki maşının 800 manat cərimə olunacaq, duracağa getməlidir. Obşi gətirdi, saldı bura, özü də sürdü, çıxdı getdi. Və burada duracağa nəzarət edən əməkdaş gəldi ki, o gələsi deyil, get Nərmanovda filan otağa qəbula. Getdim ora, orada da müəyyən söhbətlər oldu, hamının bildiyi söhbətlər. Axırda 40 manat mənə şəhərə giriş yazdılar. Gəldim ki, maşınımı çıxardım, çıxarda bilmədim. Bax, maşınımın arxası, sağı, solu, qabağı bu formada bağlıdır. Bizi yaradana and olsun 500 manat dünəndən bugünə mənim ziyanım var. Və hələ də nə maşının sahibləri gəlib maşını çəkib məni çıxmağımı təmin edir. Nə də ki, Dövlət Yol Polisi İdarəsinin əməkdaşları. İndi mən məcburam ki, yenə axşam saat 10-u gözləyəm şəhərdən çıxmaq üçün. Əks halda, indi çıxsam belə, yenə məni gətirib duracağa təmin eləyəcəklər. Baş Dövlət Yol Polisi İdarəsinə də zəng vurmuşam ki, məni bu formada sıxıb saxlayıblar burada. İndi mən bir tədbir görüb, maşınımı çıxardası olsam necə olacaq? Dedi ki, yolda tutulsan, yenə gətirib qoyacaq səni duracağa, bir 24 saat da qalmalısan orada. Dövlət Yol Polisi İdarəsinin əməkdaşları bizə belə zülüm verir.